Akşamı seyir olsun. Gündüzden ilan etmiştim ki bu akşam 21.00'da efirde olacağım. Lakin gördüğünüz gibi 15 dakika vaktinden tez çıktım efire. Son zamanlar hamınız şahitsiniz ki benim efir çıkışlarım gafletten dayandırılır, kesilir. Ben tam ahra kimi sizlerle söhbət eləyə bilmirəm. Ona görə də bir 15 dəqiqə tez başladım ki, yenə bilmək olmaz efir dayandırıla bilər, dayanarak. Bugünkü söhbətimiz başlıq belədir, mevzusu belədir. Məndən sonra heç kəs bir daha sizə yurda qayıdın deməyəcək. Allah haqqı deməyəcək. Məndən sonra sizə heç kəs yurduna qayıt sözünü deməyəcək. Necə ki, Əşrəf Mehdiyevdən sonra, rəhmətlikdən sonra heç yada da salan olmadı. Sanki Qarabağın qeyrəti Əşrəf Mehdiyevlə birlikdə öldü, bu dünyadan köçdü, getdi. Allah rəhmət eləsin Əşrəf müəllimi. Qarabağ üçün həqiqətən ürəkdən yanan insan idi. Bax, mövzumuz məlumdur sizə. Təbliğatımız da həmişəki kimi məlumdur sizə. Niyə tez-tez eyni cümlələri təkrar edirik? O da sizə məlumdur. Məlum olmayanlara bildirim ki, efirdə bir belə canlı deməmə, yazmağıma baxmayaraq, yenə də çox sayılı insanlar görürəm də orada yazılanları soruşur ki, biz hara gedirik? Əş bizi ora buraxan kimdir? Nə bilim, erməni bizi girov götürəcək. Bu hökumət də bizi girovluqdan xilas eləyən deyil. Və yaxud da erməniyə etibarı yoxdur. Erməni bizi güllələyəcək filan filan müxtəlif fikirlər səsləndi. Ona görə də hər dəfə mən məcbur qalıram ki, təkrar edeyim, bildirim. Yurda qayıdış məsələsi hansı zərurətdən yaranıb? Hamıya məlumdur ki, 26 ildir atəşkəsdən keçir, ötür. Dünyanın aparıcı dövlətləri, ATƏT üzvü olan ölkələr, yəni İngiltərə, Fransa, Rusiya, Amerika Birləşmiş Ştatları, hətta buradakı baba qonşumuz İranın özü, hamısı deyir ki, Qarabağ məsələsi qətiyyən güc yolu ilə həll oluna bilməz. Tərəflər atəşkəsə əməl etməlidir. O dövlətlərin də bu göstərişlərinə, üzr istəyirəm, buyruqlarına əməl etməsək, təbii ki, o dövlətlər məsələyə hətta lap silahlı da qarışacaqlar. Bu iki bu iki kimi bir faktdır ki, ortadadır. Bax, buna görə də onlar bütün görüşlərində, yəni Qarabağ məsələsi ilə hər hansı bir instansiyada keçirilən görüşlərində son devirlərdə birbaşa göstəriş verirlər ki, xalqları sülhə hazırlayın. Hamıza məlumdur ki, bizim o boyda torpaqlarımızı işğal eləmiş Erməni ilə biz sülh bağlaya bilmərik. Çünki bu cür sülh, təslimçi sülh Azərbaycan xalqına, onun mənafeyinə qətiyyən xidmət eləmir, əksinə zərərlədi və heç bir zaman Azərbaycan xalqı və onun rəhbərliyi təslimçi sülhə imza etməz. Bunu hərə bir tərəfə yazılır. Ortada iki variant qoyulur. Lavrov planı, bir də digər o birisi plan ki, Madrid prinsipləri planı, bir də Amerikalı Boston'un planı. Boston yeri gelmişken Tosun'un mən dediğim kimi deyir ki, qoşunuzu çəkin, çıxardın Dağlıq Qarabağ'dan da.
ətraf rayonlardan da işğal alanlarından. Xalq gəlsin, yerləşsin, öz halal qanuni mülkiyyətinə, qanuni torpaqlarına. Bax, vəziyyətin bu yerində digər çıxış yolu qalmır. Bax, bu cür söz-söhbətlərlə 30 ildəki müxtəlif instansiyada, müxtəlif sayda, artıq mən sayını itirmişəm, görüşlər keçirdim. Heç birinin də müsbət səmərəsi olmuyor. Atəşkəsin özü də dayanıqlı deyil. Elə həftə olmuyor ki, qarşı tərəfdən və yaxud biz tərəfdən bir sözlə münaqişə tərəflərinin hər ikisindən insan tələfatı olmasın. Hər həftə şəhid, hər ay şəhid, az qala hətta ilə olur ki, hər gün şəhid. Buna görə də istər istəməz ortaya düşünülüb yeganə bir variant çıxır. Bir halda ki, belədir. Dünya da baxır ki, heç o 1 milyon yarım Qarabağ didərgini və bu 10 milyon Azərbaycan əhalisi o torpağın tələbini etmir. O torpağa sahib çıxdığını, çıxmaq istədiyini göstərmir. Azərbaycanın Qərbə və Avropaya göstərdiyi son 26 ildə yalnız budur. Ədə hurrey, mitinglərə, talana son, yalana son, İlham Əliyev rejimi pisdir, devrilməlidir, dəyişdirilməlidir, köhlü islahatlar getməlidir, nə bilim, köhlü nələr olmalıdır. 26 ildir Azərbaycan ictimaiyyətinin Avropaya göstərdiyi, nümayiş etdiyi budur. Ayrı bir şey nümayiş etdiribsə, bax buyurun, zəng eləyin, məni mən susun. Ona görə deyirəm ki, məndən sonra heç kəs sizi narahat edib, sizə yurdunuza qayıt sözünü deməyəcək. Əlaç yalnız buna qalın. Müxtəlif istiqamətlərdən, müxtəlif saylı insanlarla kütlə şəklində heç bir qayda qanun pozmadan, heç bir qarşıdurma yaratmadan müxtəlif istiqamətlərə keçən dəfə yazmışam da, demişəm də, Qarabağın 8 istiqamətini ön xəttə doğru, o 8 rayon istiqamətində irəliləmək, heç Erməniyə çatmağa, onunla üz-üzə qalmağa və yaxud da qarşıdakı bizim öz əskərimizə çatmağa, onunla üz-üzə dayanmağa və yaxud da onun keşiş şəhdiyi posta hər hansı bir təhlükə yaratmağa ehtiyac qalmayacaq. Məhz ona görə belə eləyirik ki, Avropa və dünyanın o hegemon ölkələri, o atəşə icazə verməyən ölkələri, o Qarabağ məsələsində zor göstərməyə imkan verməyən və qadağan edən ölkələri görsünlər ki, Azərbaycan xalqı öz torpağına sahib olmaq istəyir, özünün mülkiyyətindən əl çəkmir, onu sahibsiz bir daşınmaz əmlak kimi tullayıb çıxıb gəlməyir. O, onu sahib olmağa cəhd edir. Bunu görən BMT-nin, ATƏT-in, Bakı nümayəndəlikləri, dünyanın aparıcı devlətlərinin Bakıda yerləşən səfirləri dərhal buna reaksiya verəcəklər. Və dərhal da, əgər o arqument gətirənlər var ki, bizim öz hökumətimiz qabağımızı kəsib bizi güllələyəcək. Səhv fikirdəsiniz. Tam məsuliyyətlə deyirəm, səhv fikirdəsiniz. Bizim öz devlətimiz mülkiyyətinə, ərazisinə sahib olmaq istəyini dünyaya göstərən öz vətəndaşına qarşı heç bir halda zor göstərib, zor tətbiq etməz. Məntiqlə danışın.
məntiqlə fikirləşin. O addımlar elə bu bizim dövlət rəhbərliyinin özünə də dolayısıyla dəstəyin bir növüdür. Bəziləriniz dəfələrlə demişəm, qanmaz qanmaz çıxırırsınız ki, yox, dövlət özü deməlidir bunu. Bəli, məhz qanmaz qanmaz. 100 dəfələrlə deyilib ki, dövlət rəhbəri o ifadəni deyib, o hərəkəti təşkil etməz. Onda nəticəsi daha ağır olar. Bunu deyən kimlərdir? Uzağa getmək. Təxminən keçən il bu vaxtlar hamı, böyük əksər insanlar istər canlı efir zamanı, istər Facebookda yazışmalar zamanı Pənah Hüseynə müraciət etdilər ki, nə üçün Cəmal Əhmədovun əli yalın, sakit, dinç, yurda qayıdış məsələsini Qarabağ Azadlıq Təşkilatında yaratdığınız qıqıda müzakirəyə qoymuşsunuz. Konkret cavabı bundan ibarət oldu. Öyrənirik görək o məsələyə devlətin münasibəti necə olacaq? Devlətin münasibətini öyrənib o məsələni müzakirəyə çıxardarıq. Niyə məhz devlətin münasibətini öyrənmək? Niyə məhz devlət qarşımızı kəsər, bizi zor tətbiq edir? Kimdir bunları deyən? Kimdir? Məhz o şəxslərdir ki, devlətə qarşı tamamilə o fikirdədirlər ki, devlət rəhbərliyinə qarşı, bəli, o devlət rəhbərliyi devrilməlidir. Nə yolla olur olsun, dəyişdirilməlidir. Və yaxud da islahatlara, köhlü islahatlara məcbur edilməlidir. Bax, həmin şəxslər özləri qəsdən özlərini qamamazlığa vuran insanların, başlayın üzr istəyirəm, adamların əli ilə o panikaları internet şəbəkələrdə yaydırırlar. Təbii ki, mənə əziyyət olur. Mən özünüz görürsünüz, tənha, tək, xəstə vəziyyətdə olan insanım. Axırıncı canlı çıxışımı mən eləmişəm ayın 13-də, 5 gün bundan əvvəl. Artıq birinci saatdan sonra 5-ci stüdyaya keçir. Və bu ötən bu 5 günə yaxın müddətdə mənim telefonlarım yenə həmişəki kimi susmuyub, yenə suallar, yenə nə bilim əlavə nələr, nələr, nələr deyilir. Ay kişi, burada at suyu görür, su da atı görür. Fışdırıq çalmağın heç bir mahiyyəti, mənası yoxdur. Buyur, yol sənindir. İlan edilib, sentyabr ayının 21-i Beynəlxalq Sülh günü. Həmin gün bütün Qarabağ sevərlər və Qarabağ didərginləri bu ölkənin müxtəlif istiqamətlərindən həmin yazdığım və adını dəfələrlə çəkdiyim 8 rayonun ərazisinə sakit, dinç, heç bir qayda qanunu pozmadan, heç bir inzibati xəta törətmədən ora doğru istiqamət götürmək. Bundan başqa digər yol yoxdur. Yoxdur. Ayın 20-sində yenə hər iki ölkənin Xarici İşlər Naziri görüşəcəklər. Yenə həmən köhnə söhbət, həmən köhnə plastinka, həmən köhnə plastinkalardan eşitdiyimiz manalar. Bundan artıq heç bir şey eşitməyəcək. Nə qalıb ki, üşür qalıb. Mən nə qədər bunu deyim. Dəfələrlə deyirəm, əgər mənim bu cür sizlərlə söhbətimdə zərrə qədər, əgər mənim sizlərlə hər gün bax belə tamasımda zərrə qədər hər hansı bir qanuna zidd əməl varsa, devletin menafeine ziddirse,
və yaxud da Azərbaycan vətəndaşlarının mənafeyinə ziddirsə, Dövlət Təhlükəsizlik Komitəsi, Dövlət Əks Kəşfiyyat Qidməti, Dövlətin Baş Prokurorluğu, Dövlətin Daxili İşlər Nazirliyi bu bir ay ərzində indi mənə dəfələrlə xəbərdarlıq eləmişdilər və mən də dərhal ekrana çıxıb sizə elan eləmişdim ki, mənə xəbərdarlıq etdilər və qanunu qoydular qarşıma ki, bax sənin bu əməlin, bu qanunun, bu maddəsinin bu bəndinə ziddi dayandır təbliğatını. Mən onu dərhal sizə elan eləyəcəm, dəfələrlə deyirəm. Hələ ki, ayı adlayıb, artıq bir aydan da artıqdır ki, mən bax belə Qarabağ qaydışı təbliğ eləyirəm. Təbliğatımı da dayandırmayacağım. Nə qədər canımda can var, nə qədər sağ olsun. Mənə kömək eləyən sosial şəbəkədəki insanlar var, onlar da kömək eləyəcəklər. Hamımız həmişə yazmışıq da, demişik də. Biz heç bir şeyin təmənnasında deyirik. Biz təmənnalı insanlar deyirik ki, bu təbliğata qoşuluruq. Bizim təmənnamız bir şeydir, bir şey. Biz o torpaqların sahibi olduğumuzu dünyaya bəyan edib canlı olaraq göstərməliyik. Və Qarabağ məsələsi tezliklə ədalətli həllini, bax o imkan verməyən dövlətlərdən tələb eləyirik. Bizim məqsədimiz budur. Burada lider yoxdur. Olmayacaq. Heç kəs, heç bir partiya sədri və yaxud ictimai təşkilat rəhbəri gözləməsin ki, siz deməyin, qoyun axırda məcbur olub bizə yalvaracaqlar ki, siz düşün qabağa, xalq sizi eşidər. Xalq sizi eşitsəydi, sizlər 26 il usanmadan və utanmadan, təkrar edirəm, usanmadan və utanmadan o hökumətin sizlərə verdiyi müxalifət kürsündə əyləşə bilməzdiniz. Tam məsuliyyətlə deyirəm, hökumətin, bəli, Azərbaycan hökumətinin siz müxalifətən deyənlərə verdiyi kürsülərdə əyləşib 26 il başqanlıq, sədirlik, nə bilim, naxaqanlıq, presidatellik, planlıq, feşməkanlıq və s. eləyə bilməzdiniz. O boyda kollektivinizi, texniki işçilərinizi aylıq əmək haqqı ilə təmin edə bilməzdiniz. Dəfələrlə demişəm. Bağınız yox, bostanınız yox, quşçuluqla məşğul olmursunuz, heyvandarlıqla məşğul olmursunuz, əkinçiliklə məşğul olmursunuz, pambıçılığa Allah eləyirsiniz, heç bir əlinizi ağdan qarıya vurmursunuz. Canım, hardan axır bu pullar sizə? Hardan axır bu pullar sizə? Hardan axır? Mənim əlimdə hərdən çəkirəm bu siqareti, bir də bir istəkən çay içirəm gözünüzün qabağında, bir də daba dərmanım. Bunun puluna and olsun, məni yaradan Allaha aldığım pensiyanın hesabınadır. And olsun məni yaradan Allaha, mənim qeyri bir insandan əlaqəm yoxdur. 5 sutqadır ki, son 5 sutqanı ümumiyyətlə heç bax bu otaqdan aşağı düşməmişəm. Ümumiyyətlə bu otaqdan aşağı düşüb Allahın lənətinə gəlib, əgər səhər yeməyi, günorta yeməyi, axşam yeməyi yemişəmsə, Allah mənə lənət eləsin. Deyəsin, bizi nə ilə dolanmışsan bəs? İnanın, inanmayan kafirdir. Bu 5 sutqada, bax orada çayımın yanında peçeniyə var. Bu 5 sutqada cəmisi saymışam, 6 dənə peçeniyə yemişam. Bəli, bəli, təəccübləməyin. Amma mən özüm təəccüblənmişəm. Bilirsiniz niyə? Mən həmişə
dərmanlarımı vaxtlı-vaxtında qəbul edirəm. Bir o dərmanların hesabına mənim qan təzyiqim 160-165-də dayanır, artmır. Maraqlı budur ki, 5 sutkadır mən çaydan və o 5 dənə cəmisi peçenədən başqa heç bir qida qəbul etməmişəm. 5 sutkadır ki, gündə 3 dəfə mən təzyiqimi aparatla yoxlayıram. 120-80. Bəli, möcüzədir. 120-80 idmançı təzyiqi. Deməli, mədə az qalanda məndə təzyiqi gətirib həmən hala salıb. 31 aydır ki, mənim təzyiqimi o həkimlər nə qədər müalicə elədilər, nə elədilər, 165-dən aşağı sala bilmədilər. Axırı belə qərara gəldilər ki, artıq sənin bədənin bu təzyiqə örgəşib, ömrü boyu yenə bilməyəcək, ömrü boyu da o dərmanla yaşayasın ki, bari heç olmasa 160-dan yuxarı qalxmasın. Sırf təsadüfdən mən bax bunu müəyyən elədim. Yenə and içirəm. And olsun bizi yaradan Allaha. Əgər Allaha inananınız varsa, mən 5-ci sutkadır ki, yalnız çay, onu çoxu içdiyim çay 90% qəndsiz olub. Elə belə götürüb içmişəm. Bir də cəmisi bu 5 sutkada o 6 dənə peçeniyə olub yediyim olub. Amma maşallah, gözümdə göç hesab eləyib çıxıram. Bax belə, otaqda gəzirəm, görürəm, yox iş. Başım zadım da hərrəni beləmir, zəif deyiləm, hələ ki. Hələ ki zəif deyiləm. Budur, özümdə söz vermişəm. Mənə heç kim yurduna qayıt demə sözünü mənə deməyəcək. Mənə o adamlar deyə biləcəklər ki, yurdunuza qayıt sözünü bu cəmaata demə. Onlar ya ermənidir, ya da erməninin Arakelin Fatmanisədən əmələ gətirdiyidir. Bəli, ya sırf ermənidir, ya da Arakelinlə Aşotun Fatmanisə ilə Gülnisədən biz doğduduğudur. Ayrı adam mənə deyə bilməz, vicdanı qəbul etməz ki, sən öz elinə, ovana, yurduna qayıt sözünü demə. Bugün Qazaxıstandan Fəxrəddin Məmmədov əslən Ağdamın Ətiyəməzli kəndindəndir. İnternet şəbəkədən tanıyıram. Qazaxıstanda yaşayır. Yenə çevirib ki, mənə izah elə görüm, mən Qazaxıstandan gəlib evimizə qayıdanda Ağdama. O səngərdəki öz əskərimizsin. Yox, sərhəddəki öz əskərimiz qabağımızı kəsməyəcək bəs. Bəs o tərəfə keçsə erməni bizi girov götürməyəcək. Erməni bizi girov keçsə bu hökumət heç Şahbazla dilqəmi azad eləmir girovluqdan, bizi azad eləyəndir. Mən ona söz vermişəm. Məmmədov Fəxrəddin Ətiyəməzlinin ən azı 65% köhnə kişilərini tanıyıram. Sən məndən çox çabansan. Səni görməmişəm, xatırlamıram. Orada sənə misal çəkdim ki, Qazaxıstandakı ətiyəməzlilər səni başa salarlar. Yazın ki, ahsaqqal, məni daha başa salma, özün başa sal. Mən də sənə söz verdim ki, axşam saat 21:00-da canlı efirdə olacaq. Onda buyur, efirə zəng elə deyərəm. Və yaxud da hösələni basmaq üçün rəhmətlik həmkəndlin keyfli aydının o məşhur ifadəsini ətiyəməzlər sənə danışsın. Əgər anlamasan, axşam mənə zəng eləyərsən. Buyur, ikinci dəfədir səni son 20 gün ərzində ikinci dəfədir səni efirə dəvət eləyirəm.
Bütün əhd-i yeməzli kəs əhli, hansı ki məni tanıyırlar, mən də onları tanıyıram, buyursunlar, desinlər, Fəxrəddin, Fəllim qocalmamış olsaydı, yaşlaşır. Fazil müəllimə zəng eləyərdim ki, Fazil müəllim, başa sal. Fazil müəllim indi də o vaxtlarda ördə Qazaxıstana gedib gələ bilmir. Uşaqları, oğlanları Allah can sağlığı versin. Üçü də bayavoy Polat kimi oğlanlardır. Biri də sənin dostluğunda var, adını çəkmirəm. Dedim səni başa salsınlar. Fazilə, bizim Fazilə dedim ki, Fazili zah elə. Deyəsən sən başa düşməmsən. İndi bu zəng elə Kefli aydının tarixlər boyu yaşayan çəkdiyi misal nədən ibarət idi? Sənə deyim. Buyur, zəng elə deyim. Günüzdən də sənə demişəm ki, 21:00-da Bakı vaxtı ilə efirdə olacam. 21:30-da zəng eləsən efirdəyəm. Özün də Facebookun istifadəçisisən və məni də görürsən. Zəng eləmirsən və telefonunu qoymuşdun ora ki, ayaq saqqal, telefonun buradadır, həmirlərimə de məni onları özüm başa salım. Sən əmirlərin başa düşüb mənim nə dediyimi. Başa düşməyən sənsən ki, ikinci dəfə də orada deyirsən ki, geçsə bizi girov götürəcəklər. Mən Azərbaycandan dilində danışmıram, ay cəmaat. Bəlkə mən başqa dillə danışıram. Onun üçün kimlər əsas atmır. Buyur, Məmmədov Fəxrəddin. Əslən, adamın, deməli, Ət-Yeməzli kəndinin olub, Qazaxıstanda yaşayan. Qazaxıstanda da yaşayan ağdamlıların hamısı mənim. Demək olar ki, uşaqdan böyük yatan. İrə də tanımayanı yoxdur. Tanımayanı yoxdur. Buyur, ay Fəxrəddin. Mənim canım üçün aydın ləzzətli söz deyib. Zəng elə bircə kəlmə. Bircə kəlmə denən ki, Cəmal müəllim, aydın rəhmətli nə demişdi, onu de, söndür. Bax, əziyyətim bu olsun. Bircə kəlmə onu de, söndü telefonu. Mən rəhmətli aydının o misalını çəkim, ona bizlərdə kefli aydın deyirdik. Bütün günü içkili vəziyyətdə olardı, amma çox sakit insan idi. Heç kimə dəyib toxunan insan deyildi. Heç kimdən işi olmazdı. Mərdim azar deyildi, bir şey deyildi. Yol tikinti idarəsində adam deşir deyirdik. Orada o yol texnikasının qarolçusuydu. Yol çəkənlər harda dayansa gecə gedirdilər iş vaxtını qutarandan sonra evinə. Rəhmətli aydın qalardı o traktorun buldozerin yanında gecə qarolçusu. Dinc adam idi, sakit adam idi. Hamı da ona hörmət eləyərdi. Amma içən idi, möhkəm içki içən idi. Bax, o çox gözəl bir tarixi ifadə işlədi. Misal qoyub gedib, Allah ona rəhmət eləsin. Buyur, zəng elə Fəxrəddin, yoruldum da mən səni zəng elə deməkdən, sən də yorulmadın özünü başa düşməzliyə vurmaqdan. Ət deməzlər, sən Allah beliniz imkan eləyin, zəng eləyin də ona, nə olar? Elə o köhnə salam mələkimin xatirinə, heç Ağdamın xatirinə yox, Qarabağın xatirinə yox, elə o köhnə salam mələkimin xatirinə. Qarabağa həqiqətən oranın sahibi mənəm. Oradakı mənim mülkümdür, mənim haqqımdır, mənim hüququmdur demək istəyən insan kimliyindən asılı olmayaraq sentyabrın 21-də bax o qayıdışa qoşulacaq. İstəyir Qarabağlı olsun, istəyir Şəkili Şirbanlı ya Muğamlı milli olsun. Ya Astaralı Lənkəranlı olsun, ya Qubalı Qusarlı olsun. O torpağa sahib olduğunu, o torpağın atılmış əmlak olmadığını dünyaya çatdırmaq istəyən hər bir Azərbaycanlı
sentyabrın 21'inde koşulacak o qayıdışa. Amma koşulmayanlar da 100 cür bəhanə eləyəcək. Bu bəhanələr bu xalqın evin yıxdı, gətirdi, çıxartdı bugünkü günə. Yeri gəlmişkən Sevda, qızım, çox sağ ol. Sevda Laçınlını deyirəm. Bax görürsən bugün heç qəzəflənib eləmədim sənin ustasına. Vallah ustasını like elədim, onu gördüm. Rəy də yazdım, onu da gördüm. Amma o statusunu maç elədiyimi görmədim. Canım üçün rəhli status da vermişdi. Xüsusi fonda. Sevda xanım statusu maç elədim ki, hə, bax bu Sevda qızım. Bu başqa məsələ. Görə şimdi inciyərəm. Çünki Sevda Laçınlı birbaşa əhaliyə müraciət eləmişdi ki, dayanmağın adı yoxdur. Qarabağa üstü qayıtmaqdan başqa yolu yoxdur. Buyurun, durur orada yazdığı həmin status. Yəni insanlar artıq getdikcə anlayırlar ki, digər çarəmiz yoxdur. Digər çarə yoxdur. Ya gərək dünyanın dediyinə baş əyək, ya gərək İçimizdəkilərin bağırdığı kimi qalxaq öz devlətimizlə əl-ələ ki, bu dəqiqə müharibə ilə o da nəyinə nəticələnəcək dəfələrlə demişəm və qısa bir müharibə 3 gün 5 gün dayan dayanasa necə ki apreldə təh bir dənə komanda verildi stop və salam. Və salam bundan da dayandı. O cür müharibə bu xalqı daha da bədbəxt günə qoyacaq. Daha da bizə zərəri olacaq. O cür müharibə bu xalqa lazım deyil. Yeganə çarə budur. Digər çarə yoxdur. Qayıdırıq. Qardaş, öz yurdumuza bizim sizlə bir işimiz yoxdur. Çəkilin qabağımızdan gedirik yurdumuza, biz nə deyirik ki? Qoy dünya da görsün, buradadır da o dünya. Əkşilər, o dünya devlətlərinin burada heç bilmirsiniz neçə gözü, neçə qulağı var. Kör deyirlər ha. Məni də görürlər, onlar məni də eşidirlər. Qəşək, elə qəşək. Bütün xarici devlətlərin səfirlərinin hamısının mətbuat xidmətinin gözü mənim yazdığım sosial şəbəkələrdəki statuslarda və etdiyim bax bu canlı çıxışlardadır. Hamısı özümüzdən qəşət dinləyirlər və analiz edirlər. Mən ona görə deyirəm ki, sosial şəbəkədə təbliğatı iki qat gücləndirin. Ən azı bir o qədər də canlı həyatda gözləndirir. Amma bəziləri yenə səki təbliğat edirlər canlı həyatda. Bugün Qarabağda görüşümüz başdan ayağa Qarabağdan oldu. Qarabağsız söhbətimiz olmadı. Çox yaxşı. Və nəhayət nə oldu söhbət? O oradan deyir, qana qan. Bu buradan deyir, əmir gözləri hazırıq döyüşə. Hə. Ə sizə milyon dəfə demişəm, ə bir dənə söz var, burada ikincisi yoxdur. Sən özün qəşək bilirsən ki, döyüş olmayacaq. Bunu bilə-bilə nə deyirsən ki, yox, oranı qan töküb almalıyım. Bunu bilə-bilə niyə özünü yüngül saqqal edirsən? Apreldə töhtün də qan. Üstündən nə keçir? Üstündən nə keçir? Apreldə sənə icazə verməyən dərhal dayan deyən. Güya indi dəqiqətə özünüz bilərsiniz. Çağasınız sizə süsünü. Siz yerin altında bilirsiniz. Üstündə bilirsiniz. Və həmişə də demişsiniz ki, Qarabağ müharibə, Qarabağ müharibə. Amma Qarabağ gedib, müharibə uzulub, döyüş uduzulub,
Uduzan olub kim? Uduzan olub rəhmətli Kamran Bağırov, üzü sulu Əbdürrəhman çəkilib kənara. Əbdürrəhman, Az Mütəllimov, Yaqub Məmmədov, Əbülfəz Elçibəy, Heydar Əliyev, daha gəlib oturana qədər. Uduzanlar onlar oldu. Ondan sonra müharibə söhbəti qutbülünüb, bükülüb, qoyulub filan seyfə ağzına bağlanılıb. Bunu siz bilmirsiniz ə? Siz hələ də inanırsınız ki, siz elə müharibə eləyətdək ki, hökumətin üstünə qalxaq, hökumət rəhbərinin üstünə qalxaq, sən öl görəcək ki, bizdə sayan var, bizdə varıq. Bizim dostlarımızı yenə diputat seçəcəklər. Diputat qoydu. Ya bədbəxt, bədbəxt yox, ey afiriz. Bu hökumət kimi məsləhət bilib, onu da deputat seçib aparıb qoyub Milli Məclisə. Yenə də kimi məsləhət biləcək, onu da aparıb otuzduracaq orada. Yenə də o seçkidən sonra o təkəri buraxmış qalxoz traktoru kimi fıs eləyib yatasınız. Bir də qalacaq gələn seçkiyə. Seçkidən seçkiyə xirik qurdu kimi qalxıysınız əğa, bu cəmaata da deyirsiniz ki, hara gedirik ey Əli Yavuz, silah versinlər, gedək. Əmir versin, əmir gözləyirik, gedək. Nə bilim, nə eləyək. Amma deyəndə ki, gəlin, Avropa dayınıza ildə 6-7 dəfə icazəli olaraq göstərirsiniz ki, Avropa dayı, Azərbaycanda talançılıq var. Azərbaycan hakimiyyəti insan hüquqlarını pozur. İnsanları fikrinə görə təqib edir, doldurur türmələrə. Azərbaycanı talan edir. Korrupsiya dəhşətdir. Rüşvətxorluq baş alıb gedir. Bütün bu neqativləri ildə siz müxalifət 6 dəfə Avropa dayınıza, Avropa xalanıza, Avropa bibinizə, Avropa əminizə göstərirsiniz. Amma bu 30 ildə bircə dəfə Avropa əminizə, dayınıza, xalanıza, bibinizə göstərmirsiniz ki, milyon yarım dərgin Qarabağlının mülkü və siyasi hüquqları o ermənilər tərəfindən pozulub. Onu göstərmirsiniz. Bu kişiliyə sığır bəs. Hansı kişiliyə sığır bu? Hansı vətən zaddığa sığır bu? O pərvərlik də deyəndə lap adamın əti tökülür. Həqiqətən ətə tökülür də. Həqiqətən ətə tökülür də. Mən nə qədər demişəm bu vətənpərvərlik təbliğatının saxtalığını. Nə qədər demişəm. Çəkinmədən deyirəm. Ölkənin milyonlarla vəsaitləri talan olunur o vətənpərvərlik mövzularını. Niyə bunu talan edirsiniz? Dayandırın da onu. Bunu talan elədiyinizi mühtə, müsəlləm, heç bir xərc, xəsarət, ad, san, deputat mandatı, nə bilim, sucarı, traktoriz, qarolçu, pensiyamı artır və yaxud da nə elə, nə elə sizdən xaiş etmədən, təmanna etmədən deyirəm ki, imkan verin, köməkləyin, insanları səfərbər edək, sakit, dinç, qaydışa. Heç o yola çıxıb 300 metr getməmiş o dəstələr müxtəlif istiqamətlərdə. O dəqiqə Avropa dayı da, Avropa xala da, əmi də, bibi də, mama da buradadır. O dəqiqə buradadır. Siz də deyin ki, qardaş, vətənpərvər insanlardır da. Öldürəsi deyirik ki, vətənini istəyir də, vətənindən ötəri Əli Yalın ölümün üstünə gedir də. Maya qoymadan, xərc çəkmədən, əziyyət çəkmədən özünüzü hələ o yuxarılara belə
yaxşı kişimi göstərmək şərti ilə. Niyə bunu imkan vermirsiniz, amma o birsilərə imkan verirsiniz? Xeyirdir mi bu, nədir bu, hansı ağılla fikirləşirsiniz bunu? Və yaxud da başla mı fikirləşirsiniz, yoxsa bədəninizin ayrı əzaları ilə mi fikirləşirsiniz? Bədəndə əza çoxdur da bilirsiniz. Məmmədov Fəxrəddin də zəng eləyə sormadı. Ay deməzdi cəmaatı, mən indi neyirəyim, bax, sonra da gülürsünüz ki, ay cəma məllim, yapışanda buraxmırsan da, onun üçün zəng eləm. Həşi, bəs dəfələrlə deyirəm ki, ay qardaş, mən ən incə detallarına qədər qaydışın açıb deyirəm. Məqsəd nədir, məram nədir, hara qədərdir, nə üçündür, nəticəsi nə olacaq, xərci nə olacaq, xəsarəti nə olacaq, zərəri nə olacaq, xeyri nə olacaq, bunu mən dəfələrlə deyirəm. Sizdən də bir cəxayişim var, dinləyənlər bunu paylaşsın, yorulmadan paylaşsın, bütün saytlarda, bütün səhifələrdə paylaşsın. Görürsünüz də o unitaz.az saytların küsürmüşəm. Adlarına unitaz.az deyirəm deyə biri də paylaşmır. Əvvalla unitaz.az hələ yaxşı deyə, aziyatskiz şaşagen deyə, aziyatskiz şaşagen. Asiya çaşqaları deyə, onlar sayt deyə, cərə təbliğ eləsinlər, cərə təbliğ eləsinlər. Mənim də yurdumdur, onların da yurdudur. Amma Allah haqqı, biraz Allah tala mənə babat pul yetirə. Daha doğrusu, bu hökumət mənə olan o borcunu verə, bəli, bəli, məhkəmə qərarına maboşluğu hələ də vermir. Verə, onu o puldan birəcə o şaşagin aziyatski saytlara üzün göstərəm, Həzrət Abbas haqqı darvazada o çirkdən duracaqlar ki, qırağa doğru kişidən birinci intervyunu özüm götürməliyəm. Müneyim, yoxdur. Heç olmasa siz paylaşın. Olsun o saytlarda min dəfə yaxşı, min dəfə ləyəqli. Ləyəqəti çatan sayt bu sözdən sonra həcalət çəkə-çəkə. Qeyrət olan mətbuat bu sözlərdən sonra həcalət çəkə-çəkə bir dəstədə oturub bir istəkən çay içib bir-birinə deməlidir ki, o kişi düz deyir də biz düz eləmirik. Biz düz eləmirik. Ona görə eləmirlər ki, komanda yoxdur. Komanda verilməyir. Müxalifətə də, mətbuata da. Valla müxalifətlə mətbuata komanda verilsə, and olsun Allah'a. Mənə ehtiyac qalmayacaq. Həşi, məni ümumiyyətlə ekrana qoymayacaqlar. Yaşı, yeri çıxıq. Mən Kərəmov kimi 6 aylığımda bu layihəni işləmişdim. İndiyənə qədər bu layihə mənimkidir. Sən heç belə söhbət eləməmsən. Valla çox eylədəcək. Pir mənimdirsə, kəramətinə bələdəm, heylə deyəcəklər. Paylaşın, ay bədbəxt insanlar. Paylaşın, görək. Başımıza nə gəlir? Paylaşın, hər şey istəmir. Mən sizə deyirəm ki, yurdunuza qayıdın. Nə qədər ki, yurdunuza qayıtmamısınız, zülm içində olacaq. Bugün baxıram internetdə Eldar Sabiroğlu, oğlu Rüfətdən imtina eləyib, məktub yazıb ona. Ürək ağrısı ilə oxudum bu məktubu. Çox ağrı ilə oxudum. Və xatırladım, 1996-cı ildə seçki ərəfəsi idi, Milli Məclisə seçki. Bax, o hansı illərdir? 95 idi, 96. Bax, həmən ildə İlda Sabiroğlu, rəhmətli Məzdə Hüseyin namizədlik verirdilər deputatlığa. Onlar Bərdədə biz onlarla görüşdük. Bərdənin kəndində. İldar Sabiroğlunun qohumları gildə. Xeyri söhbətləşdi orada belə ağ üstü.
Hələ mən onda deyirdim Eldar Sabiroğluna ki, ay kişi, yurdumuza qayıdaq. Yurdumuza qayıtmasaq, bizi faciələr gözləyir. Buyursun, telefonumu da yazmışam. Gündüzdən özünə də mesaj yazmışam. Buyur Eldar müəllim, yalan deyirəmsə, 2 qəpik pul aparacaq sizdən. Telefonumu yazmışam. Zəng elə denən ki, Cəmal Əhmədov gözünün içinə kimi yalan deyir. Mən onunla heç vaxt görüşməmişəm, heç onu tanımıram. O da mənə o vaxt elə deyir. Bugün bu millətin baş qərargahda baş verən neqativlər haqqında indi deyə bildiklərini mən 96-cı ildə tam videokaset şəklində həmən Məzdə Hüseynovla Eldar Sabiroğlunun qarşısına qoydum. Yanımızda digər şahidlər də olub. Yevlaxlı, mənim tələbə yoldaşımın Gəncədə, Əhmədin, Yevlaxlı, Əhmədin dayısı oğlu yanımızda olub. Bax, həmən Eldar Sabiroğlu. Allah şahidi. O günü zəng eləmişdim mənə. O xatırlatdı, o görüşü. Bəli. Qoydum qarşısına, dedim ki, bax, müharibəni, döyüşü belə uduzduq, burada aşkardır. Və qəsdən oraları verdik. Mənə cavabı bu oldu. And olsun bizi yaradan Allah. Qorxmursan, səni öldürərlər. Dedim, mən qənimətə qalmışam, ayıldır mən. Nədən qorxmalıyım? Mən qənimətə qalmışam. Mən o müharibədə ölə bilərim. Allah saxlayın məni salama çıxardıq da. Kimdən qorxmalıyım? Öz vətənimdə mən kimdən qorxmalıyım? Heç mən vətəndən 10 min kilometr uzaqlarda bütpərəstlərlə, xaşpərəstlərlə onların devlətlərində işləyəndə mən o devlətdə onlardan qorxmamışam. Sözümü demişəm. Tanıyanlar da tanıyıb, bilənlər də bilib. İndi mən öz vətənimdə kimdən, nədən və nəyin naminə qorxmalıyam? Bax, görürsən Eldar Sabiroğlu, əgər sən o vaxtı məhz o deputat mandatından ötürü susmasaydın, mən dediklərimi təkrar edib, mənlə qardaş, sən haqsan, düz deyirsən desəydin, bugün o cür baladan, o cür incik özdə, o cür hata işsən də pis hata olmamısan. Müfəti sən oxutmusan, onun əzabını, əziyyətini sən çəkmişsən. Nə yağrısıyla o balan ah elə məktub yazmasın bu gün. Görürsən mi, Eldar müəllim gəldi, hara çıxdı. Gəldi hansı nəticə çıxdı. Hələ bu nədir ki, Eldar müəllim? Allah rəhmət eləsin. Cəmi dünyasını dəyişənlərə. Bizdə Qərbənddə məktəb direktorumuz var idi. Mürşüd müəllim. Allah cəmi dünyasını dəyişmiş məktəb direktorlarımıza rəhmət eləsin. O cümlədən Ətiyməzdən Əliş müəllim olub bizdə direktor. Onlar Allah rəhmət eləsin. Mamet müəllim olub Bağırovan. Allah rəhmət eləsin. Mürşüd müəllim olub direktor, Allah ona da rəhmət eləsin. Bu üçü vəfat edib. Yerdə qalanlar, bütün direktorlarımız sağ bugünə, bir də Mina müəllimə rəhmət edib, Allah rəhmət eləsin. Rəhmətli Mürşüd müəllimin atası ocaq verdi kişi, Allah rəhmət eləsin ona. Rəhmətə gedəndə, Yuxanım nənə ocaq verdi kişinin arvadı, Şirim idi. Qocalıb qarıdır da nəvəsi nəticəsi. Ömür yoldaşı dünyasını dəyişir. Ağlayır. Çolana qızıydı Yuxanımla. Allah rəhmət eləsin. Kiridə bilmirlər bunu arvatlar. Arvat mağarından kişilərin mağarına xəbər gəldi ki, ay Rəşid əmi, Yuxanım nənəni kiridə bilmir cəmaat. Molla Rəşidə, Allah ona da rəhmət eləsin. Adam cəmatı yaxşı xatir edir Molla Rəşidə. Molla Rəşid durdu ki, geçsin arvadlar oturan məclisə,
yox xanım nənəni sakitləşsin ki, Allahın əmridir bu, ağlama bu qədər özünü üzmə. Getdi, kətil, tabretka qoydular, oturdu, dedi, ay yox xanım bacı, niyə ağlayırsan? Bu Allahın buyruğudur. Bax, oğlum oturub qara, Allah rəhmət eləsin, qara da böyük oğluydu, Bakıda yaşayırdı, bax, xala denikin, deməli, sklatçıydı, bax, bu Seyfəlgirin, rəhmətli Seyfəli ilə Maştağadan da evlənmişdi Qaradayı, rəhmətli ilə bu deyil, biz də burada da Maştağada dəfin eləyiblər, qəbirin nurun oldu olsun. Molla Rəşid dedi, ay yox hanım, bacı, ağlama, Allah ağır yedər, ölüm haqdır. Büyün, ucaq verdəm ölüb, səhər o deyil, o oğlun qarı öləcək, bir sən oğlun mürşid öləcək, sonra sən öləsən, mən öləcəm, hamısı öləcək. Molla Rəşidin Gülxanım nəniyə dediyi söz olmasın. Ay, Eldar müəllim, hamımızın başımıza gələn işdir. Bu gedişlə, bu gedişlə atanın baladan, balanın atadan, nəvənin babadan, babanın nəvədən bir sistə intinaları başlayacaq ki, dəhşət onda başlayacaq. Eldar Sabiroğlu, yurduna qayıd. Yurduna qayıd, Eldar Sabiroğlu. Yurduna qayıd, ay Qərbi Azərbaycandan didərgin düşənlər, ay Qarabağdan düşənlər, yurduna qayıd. And olsun Allah, məndən sonra bu sözü sizə deyən olmayacaq. Yaşayarsınız, görərsiniz. Məmmədov Fəxrəddin, sən zəng etmədin, amma mən kişiyəm, söz vermişəm. Mən sözündən qaçan kişi deyiləm. Deyəcəm, əvvəllərdə də bu misalı çəkmişəm, çox adam bilir. Rəhmətlik ət yeməzlik keyfli aydın deyirdi ki, duzsuz oğlu duzsuzu tutub arxan ayəsinə bir ton naxçıvan duzu doldurub aparım masası duz gölündə şorba qoysam, bir il qalsa genə duzsuz oğlu duzsuz olacaq. Aydın Həmkəndlin Aydın bunu demişdi. Gecən xeyrə qalsın, Məmmədov Fəxrəddin, Allah sənə can sağlığı versin. Orada başa düşməyənləri, bax elə Həmkəndlin Aydın dediyi kimi başa salarsan. Fazil Məmmədov, sən də sağ ol da, sənin də payına düşür də Qazaxıstandasan, sən də başa düşməyənləri başa salarsan, da mən deməkdən yoruldum. Buyurun, ay cəmat, söz sizindir, kimin? İmkanı həvəsi varsa, zəng eləyər, sözünü deyər. Telefonlarım, həminki telefonlarımdır. Xatırladıram. 055-733-42-02 Təkrar edirəm. 055-733-42-02 Yəqin ki, paylaşımı yaddan çatmırıq. Mənim həmişə sizlərdən xaişim olur, ayrı bir xaişim, ayrı bir təmənnam yox. Ayrı bir təmənnam yox. Görüm, sualı yazmamışsınız ki. Salam göndərənlərin hamısına, salam yazanların hamısına əleykə salam deyirəm. Bu, ay Məmmədov Fəxrəddin, ay qardaş, əbu olmadı ki, abətin xeyir, abətin xeyir, asa qurban olub. Və burdan bura mən xəstə adam, məniyə belə əziyyət verirsən. Niyə heç bir səsin çıxmır ki, cama məllim, burdaya meşidirəm. Mən də səhərdən ekrandan hay vurmuşam ki, Məmmədov Fəxrəddin, ey hada, indi Xəzər dənizin zadı keçdi, getdi, çatdı, axta onu zadı keçib mənim səsim. Bəs sənə ki, buradasan da, zəng eləmirsən. Zəng elə, Fəxrəddin, zəng elə. Plus
994 55 733 42 02. Bayaq orada yazışanda da yazmışam aşağı qardaş. Hə, Tofiq müəllim yazır, Cəfarov. O vaxt ölsəydi, bu gün də görməzdik. Niyə bu millət Qarabağa qayışa qoşulmaq istəmir? Ən çox da siyasi fəaliyyət göstərən, vəzifə tutan Qarabağlılar, müharibə etiranlar verirlər. Ay Tofiq, sənin də üzün bərkdir, mənim də üzün bərkdir. Allah sadə ömür verəcək, maad ömür verəcək. Fransızlar ki, deyir, LPC dövüşüyor, yəni əl çəkən dövüşüyor. Mən söz vermişəm, onlardan əlçəməyəcəm onlardan. Heç siyasi partiya rəhbərləri eləmir, veteranlar eləsinlər. Sıravi veteranlar eləyir, niyə eləmir? Sən elə veteransan da özü, niyə eləmirsən? Özdə Tofiq Cəfarov, sağa bir şad xəbər vermi? Tofiq Cəfarov, Ağcabədi ərazisində Qayıdış təşkilatının təşkilatçısı Tofiq Cəfarovdur. Bəli, ondan keyfiyyətlisi olmayacaq orada. Gələn dəstəni də, əhalini də qarşılayacaq, ona qoşulub gedəcəkdir. İndidən bil və Allahdan da arzu eləyirəm, sentyabrın 21-nə sənə də mənə də ömür versin, görək o günü. Bəli. Alo. Bəli. Alo. Alo, kimdir bu? Qardaş, hara zəng eləmişsiniz? Ha? Hara zəng eləmişsiniz? Görürəm, hardan zəng eləyib bunlar? Cəman müəllimə zəng eləyib. Cəman müəllim özüdür, canlı efirə düşmüşsünüz. Birbaşa efirdəsiniz. Səsiniz geçsin efirə. Buyurun, özünüzü təqdim edin, sözünüzü deyin. Baxıram, Azərbaycandan gəlmir zəng. Nəsə plus 700 neçə iləndir, bilmirəm, hansı da o kod aranındır. Buyurun. Tamam, axşamı xeyir, mənə fəxrədir. Haa, labi aşağı elin, nə var, nə yox, nə var, nə yox. Ə, qardaş, sən nə, mən ağır tahtalısan. Axşamı xeyir. Ə, niyə belə bəs? Axşamı xeyir. Abətiniz xeyir, abətiniz xeyir. Fəxrəddin. Mən biraz gec xəbərim oldu. Mən işinə gücünə əlaqədar. Aydın məsələdir. Bax, burada, fəxrəddin. Burada o qayıdış məsələsini yenə də növbəti dəfə ən incə detalına kimi xırdaladım, dedim. Vaxta aparsan, tam dinləyərsən, orada hamısı var. Orada döyüşmək, əsir düşmək, yurov düşmək məsələsi yoxdur. Qayıdış tamamilə başqa niyyətdir, başqa məqsəddir, başqa məramdır. Baxan kimi biləsən və orada da kim anlamırsa, onlara deyərsən, heç sizlərin bura gəlməyə ehtiyacı yoxdur. Buradakı qohum-əqrabana bircə kəlmə deməyin kifayətdir ki, gedin qayıdışa qoşulun. Bax, bu kifayətdir bizə. Bizə bu kifayət. Əgər onun əhəmiyyəti olsa, heç qohum əqrəba lazım deyil, mən özüm gələcəm. Orada o problem deyil o. Mən burada çəkinlə burada deyiləm, bu bir. İkinci də ki, mən eşitmədim ki, bu siz bu axşam söhbət edəsiniz. İnşallah yəqin ki, YouTube-da da bu, yaxud Facebook səhifəsində qalar. Bundan burada bir şey deyiləm. Mənim ağzımdan çıxan kəlmələr Fəxrəddin. Mənim ağzımdan çıxan kəlmələr və yazdığım sətirlərin heç biri silinmir. Hamısı bax, elə burada, bu Facebook səhifəsində qalır. Sonralardan da uşaqlar köçürürlər YouTube-a. YouTube-da mənim özümün də səhifəm var. Çıxışı Facebook-dan eləyirəm, YouTube-dan eləmirəm. Mən hal, hər şeyin xəbərim var. Buyur, orada da o qədəntilərə də deyərsən ki, Qəbətlərə də deyərsən ki, rəhmətli İsmail sağ olsaydı, mən heç sizə ağız açmazdım.
Elə İsmailə dəyərdim. Allah cəmələnlərə rəhmət eləsin. Oturmuşsunuz, Allah canınızı sağ eləsin. Heç biriniz kefinizdən getməmişsiniz ora. Hamınız bir tikə çörək dalınca getmişsiniz. Amma unutmayın ki, biz Qərbəndi, Əti Məzini, Ağdamı, Bəyəxud, Cəbrəli, Haranı, oranın sahibi bizik deməyənə qədər dünya baxır, görür ki, sahibsiz yeri də qalıb orada. Oranı tələb edir, yox istəyir, yox. Təsəvvürünə gətir ki, bax elə o Qazaxıstanda şənin ortasına bir maşın turluyublar, sahibsiz maşındır. Heç kimdə gəlib sahib durmur. Əlbəttə ona o dəqiqə tapılıb sahib duran olacaq. Düzdür. Ay sağ ol. Bax biz də qardaş heç olmasa göstərək ki, ay qala ora bizim mülkümüzdür. O daşınmaz əmlak bizim mülkümüzdür. Biz sahibsiz qoymuşuq, gəlib oturmuşuq Bakıda, Şəkidə, Şirvanda, nə bilim, Astafada, Qazaqda, Gəncədə, nə bilim, harada. Erməni də görür ki, harayın eləmirik. Dünyanın aparıcı devlətləri də görür ki, xalq olaraq qalxıb tələb eləmirik. Deyir, əşi, hökumətimizi çəkir bağlı qapı arxasına. Devlət rəhbəri özünə heç dəfə deyil ki, bağlı qapı arxasında Qarabağ məsələsində bizə təziklər edirlər. Devlət rəhbəri özün bunu dəfələrlə deyib, bağlı qapılar arxasında belə təzik edirlər ki, nə haqqı sanırsan, xalq istəmir də Qarabağ. Bəli, belə deyirlər də, qardaş, belə çıxır da, o bizə təzik göstərirlər, sözü belə çıxır. Əgər xalq tələb eləsə, xalq qalxısa ki, ora mənim yurdumdur, qaydıram yurduma desə, o xarici devlətlərə görər ki, hə, yox da bu hənə o hənədən olmadı. Xalq öz əmlakın tələb edir. Onda bizim devlətimizə qarşı təzik göstərməyə cəsarəti çatmaz. Amma biz əvəzində nə edirik? Fəxrəddir. İldə 6 dəfə yığışırıq Bakıda meydana ki, bizim devlət rəhbərimiz devrilməlidir. Nə bilim, qovulmalıdır, dəyişdirilməlidir. Heç o torpaq yada düşmür. Ancaq 30 ildir torpağı qaytarmaq yada düşmür, hökumət rəhbərin dəyişmək yada düşür. Biz bir dəfəlik olmuşuq, devlət rəhbəri dəyişməyin xəstəsi virus yayılıb bizə. Hər devlət rəhbərində biz dəyişdikcə... Kim olacaq? Ay, atan oldu beşlik. Gətirdik, səni qoyduk. Nə fərqsə, Qarabağ lazım. Atan Allah rəhmət eləsin. Atan Allah rəhmət eləsin. Bizə bizim torpağımız lazım. Hər hakimiyyət dəyişikliyi elədikcə, biz torpaq itirmişik. Fəxrəddin, yaşda məndən kişiyi olsan da, yəqin ki, o müharibə devrini 88-i qəşək xatırlayırsan. Hər hakimiyyət dəyişikliyi olanda biz rayonumuz işğala gedir. Hər dəyişiklikdə bir ərazimiz işğala gedir. Bu təkcə Qarabağ müharibəsi deviri belə olmuyor. Ey Fəxrəddin müəllim, bu elə Şah İsmayıl Xətaydan bu günə qədər belə davam edir. Allah canını sağ eləsin. Bax orada, indi baxanda görəsən. Orada anlamayanlara denən ki, qardaş, üzü budur, astarı budur, kişi düzdür. Biz mülkümüzü tələb eləmirik, yurdumuzu da tələb eləmirik. Yurdumuzu istədiyimizi dünyaya göstərmirik. Erməni də deyir, burada atıb qaçıq var da elə. Söhdüyümüzü söhkək, titiyimizi söhkək. Bir tərəfin söhkələr, o da ya, tasrağın ağdamda müşavirə keçdilər ermənilər. Ağdamda müşavirə keçdi. Artıq torpaqları başlayıb, özəlləşdirib, təsərrüfatlara verməyə. Buyur, görürlər ki, sahibsiz yerdir, nə qaldır? Çox sağ ol, zənginə görə çox sağ ol, minnətdarım. Sağ olun, sağ olun, Allah kərimdir. Nə ömür verir, Allah verir, nə qədər verər, verər. Gecən xeyrə qalsın. Oradakılara da məndən hamısına salamdır.
Yenə dedim, düzdür, xeyli qocalmışam, ola bilər ki, ilk başda tanımazlar. Amma böyük əksəriyyəti tanıyır, özə qohumlarım da çoxdur mənim orada. Astanada qohumlarım olur. Allah razı olsun, canım, sağ ol. Sağ ol. Gecən xeyrə qalsın. Sağ ol, sağ ol. Belə, buyurun, kimin nə sözü var? Sözünüz yoxdursa, mən burdan mürəxxəs olum, sizdən mürəxxəs olum, amma dağın görüm, kimsə nəsə yazır. Yazdıqlarının Röyşən, sənin də yazdığını hamı oxuyur, mənim də dediyimi hamı eşidir. Buyursun, özü cavab etsin, da mən o adama deməkdən yorulmuşam. Hə, Tofiq, belə, ay Tofiq. Belə, başın var olsun. Allah həmişə sənin canını sağ eləsin. Akif Bağırov, oğlum, səbr elə, səbr elə. Bu barədə səbr elə. Samir Rəcəbli də baxır, özü də görür ki, haqlıyam. Bugün Samir Rəcəblinin də bir nəfərin stasiyona yazdığı rəyi oxudum. Orada o Sürət Hüseynov Axıcı hadisəsinin 93 mübahisəsi gedirdi. Ona cavab yazmışdı Samir Rəcəbov. Çox xoşum gəldi yazdığı cavabdan. Çox obyektiv cavab yazmışdı. Bəli. Alo. Müəllim, axşamınız xeyir olsun. Abəddin Seyir qardaş. Vidadini sizinlə rahat edəyəm. Hə, buyurun Vidadin müəllim. Krasnoyarskidə nə var, nə yox? Yaxşısınızmı? Qoy belə deyək də. Ay Vidadin müəllim. Belə deyək. Həzəvat, Krasnoyarski yer azı Vidadim Üsagov. Buyurun, alqışlar. Sağ olun, çox sağ olun. Minnətdaram. Görürəm, xəstəsiz o qədər nərazam ki, elə deyirəm ki, tez qutlarız, dincələriz. Çünki sizə çox olmaq. Çox gözləyirəm zənglər. Yerə deyirəm ki, görürüm kimlər zəng edir sizə. Qaçqınlardan. Heç kim zəng eləmir. Mən o qədər nəhər adam. Əsas Laçın qaçqınları. Əsas Kəlbəcər qaçqınları. Ən əsas Kəlbəcər qaçqınları. Ağdam qaçqınları. Şuşa qaçqınları. Bütün qaçqınlar. Tofiq müəllim sağ olsun. O öz tərəfini biraz cəlb eləyibdi. Amma bu tərəflər nəsə aktiv döyürlər. Bu tərəflər aktiv döyürlər. Çox, heç mənim də xoşuma gəlmir. Mən də burada böyük təbliğat aparıram. Elə toyda, şanda, hər bir yerdə də elə o taniyə, işə hamıya deyirəm. Çox sağ olun. Yayım, yaxşı yayımlar eləyirəm. Görək də bu cəmatı başa düşmürlər. Bilirsiniz, cəmat o qədər təmbəlləşib ki, təmbəl insanlar heç vaxt istəmir ki, geçsinlər, özlərdən iş gün açsınlar, güc açsınlar, işləsinlər, bu qazasınlar. Onlar bilməlidirlər ki, əgər biz qayıtsaq öz torpaqlarımıza, həqiqətən də yaxşı işlərimiz olacaq, yaxşı, çox gözəl güzaranımız olacaqdır, hər bir şeyimiz olacaqdır, hər şey yaxşı olacaqdır, inşallah hər şey yaxşı olacaqdır. Ən azından soğudur ki, qayıdaq yerimizə, dövlət də dalın arxamızda duracaqdır, hər bir şey də güzəşdə olacaq, şix olacaq, qaz pulsuz olacaq, hər bir şey çox güzəşdər olacaqdır. Mən elə düşürəm nəsə. Dünyanın bizə böyük köməyi olacaq. Bizim neftimizi sümürüb aparan qərbin canı çıxacaq, pul ayıracaq oraların tikilib qurulmasına, yenidən qurulmasına. Bax, budur qaydışım, məqsəd və mahiyyəti budur. Əgər 21-inə yeganə şansdır, biz bunu etməsə sentyabr ayının 21-inə, deməli getdi.
hər şeydən əlimizi üzək. Amma sentyabrın 21-i nə qədər? Hələ canlı həyat bir tərəfə dursun. Elə bu virtual aləmin özündə bu təbliğatın güclülüyünü görsələr. Bax, bütün o qərb devlətləri də, sayır maraqlı qüvvələrdə. Dərhal heç 21-nə ehtiyac qalmayacaq bizim qayıdış hərəkatımıza. 21-nə qədər görəsən ki, özləri əlağa düşdülər, necə lazımsa o cürdə elədilər. Yəni, sürətləndirdilər. Bax, qayıdış hərəkatının təbliğatının mahiyyəti budur. Qayıdışın ki, yox, qayıdışı demişəm. Bax, təbliğatı bu boyda uzun müddətə qoymağının mahiyyəti bundan ibarətdir ki, qoy, təbliğat getdikcə güclənsin, anlasınlar ki, sentyabrın 21-i beynəlxalq sülh günüdür. Həmin bax, ayağa qalxıb, əli yalın yoluna qayıdan insanlara qətiyyən zor tətbiq etmək olmaz. Dünya onu nə günə qoyar? Qoy, özləri tədbir görsünlər. Təbliğatımız güclü olsa, sentyabrın 21-inə qədər heç bizə o qayıdışa ehtiyac olmayacaq. Hamımız bir-birini təbrik edəcək. Amma mənfurluq edib, əxımızdan çəkməsək bir-birimizi, xainlik, paxıllıq edib.